Qarabağın inkişaf planına uyğun olaraq işğaldan azad edilən ərazilərdə yol infrastrukturunun yenidən qurulması üçün tikinti işləri həyata keçirilir. Xudafərin Qubadlı Laçın və Xanlıq Qubadlı avtomobil yollarını misal olaraq göstərə bilərik. Hazırda yollarda tikinti işləri hansı mərhələdədir? Sıradakı sujetimizdə təqdim edəcəyik, izləyək. Başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizi magistral avtomobil yolunun Xudafərin su anbarı yaxınlığından keçən hissəsindən götürən Xudafərin Qubadlı Laçın avtomobil yolunun uzunluğu 66 kilometr təşkil edəcək. Sözü gedən yolun Xanlıq yaşayış məntəqəsindən ayrılaraq Qubadlı şəhərinə qədər 17 kilometr uzunluğunda yeni avtomobil yolunun da inşası nəzərdə tutulub. Layihələndirilən yolların ümumi uzunluğu 83 kilometrdir. Hazırda avtomobil yolunun qeyd edilən Xudafərin su anbarı və Xanlıq yaşayış məntəqəsi arasında olan hissəsində torpaq işləri həyata keçirilir. Belə ki, xüsusi texnikalardan istifadə olunmaqla yolun genişləndirilərək profilə salınması və birinci texniki dərəcə uyğun 21,5 metr enində yeni torpaq yatağının inşası işləri aparılır. Bunun üçün tikinti ərazisinə lazım sayda qüvvə cəlb edilib. Xudafərin Qubadlı, Laçın və Xanlıq Qubadlı avtomobil yolları Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun olaraq inşa ediləcək. Yollar boyu suların ötürülməsini təmin etmək məqsədi ilə dairəvi borular və düzbucaqlı su keçidlərinin həmçinin zəruri olan yerlərdə 5 yeni avtomobil körpüsünün də inşası planlaşdırılır. Yolun tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə Xanlıq yaşayış məntəqəsi yaxınlığında yeni düşərgə inşa edilir. Düşərgədə asılı beton zavodu, maşın mexanizmlərinin saxlanılması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulur. Bir sözlə ərazidə geniş miqyaslı mobilizasiya işləri aparılır. Yeri gəlmişkən Xudafərin Qubadlı Laçın və Xanlıq Qubadlı avtomobil yolları işğaldan azad edilmiş Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisindən keçir. Avtomobil yolu Qubadlı və Laçın şəhərlərdə daxil olmaqla sözü gedən rayonların 30-dan artıq yaşayış məntəqəsini əhatə edəcək.